Cari ilin 6 ay ərzində Respublika üzrə kənd təsərrüfatı bitkilərində zərərverici xəstəlik və alaq otlarının aşkarlanması üçün 2.604.105 hektar sayda müşahidə aparılıb və 1.230.613 hektarda sirayətlənmə və yoluxma aşkar edilib. Bunun da 1.047.291 hektarında mübarizə işləri aparılıb. Göygöldə Kənd Təsərrüfatı Nazirliyinin yanında Dövlət Fitosanitar Xidmətinin Respublika ərazisində agrokimyəvi xidmətlərin təşkili və bitki mühafizəsi tədbirlərinin həyata keçirilməsində texniki təhlükəsizlik qaydaları mövzusunda keçirilən regional müşavirədə Göygöl rayonu da daxil olmaqla 6 ətraf bölgədə bitki örtüyünün qorunub saxlanılması, bitkilərin karantin və xüsusi təhlükəli zərərli orqanizmlərdən mühafizəsi, məhsul itkisinin qarşısının alınmasında görülən işlərdən danışılıb. Tədbirlər nəticəsində külli miqdarda məhsul itkisinin qarşısı alınıb, ziyanvericilərin yayılma arealı xeyli azalıb. Müşavirədə fermerlərə işçi məhlulu hazırlanarkən təhlükəsizlik qaydalarına riayət etmələri, sahələrə dərmanların vaxtında normada verilməsi də izah edilib. Bugün ölkədə fitosanitar sabitliyin qorunması istiqamətində ardıcıl və məqsədyönlü tədbirlər həyata keçirilir. Ölkə ərazisində karantin və xüsusi təhlükəli zərərvericilərə qarşı mübarizə tədbirlərinin operativ və vaxtında aparılması üçün də fəaliyyət proqramlarımız var və regionlarda bu barədə silsilə tədbirlər keçirilir. Fermerlə məşğulam. Bütün kimyəvi maddələrlə məni təmin edirlər. Vaxtlı-vaxtında heç birinə ehtiyacımız yoxdur. Sağ olsun dövlətimiz istənilən köməyi edir bizə.